Dünyada dillərə qiymət verilib himmət ilə. Hər dilin rütbəsi təyin olunub diqqət ilə, səbt olub dəftərə qanun ilə, rəsmiyyət ilə. Ən mükəmməl dil ərəbdir, Ərəbistan dilidir. Çün o dil kamil olarkən həm Qur'an dilidir. Dillərin çoxlu cəhətdən baxılı vərzişinə, kökünə, tarixinə, indisinə, keçmişinə, baxıram böyükdülə bu çərxi fərağın işinə. 2000-ci tanınan dünyada Alman dilidir, heyf Hitler kimi o yırtıcı heyvan dilidir. İngilis ki, bu cahan əhli bunu bilməlidir. Xaricə ölkəsinə kimsə gedib gəlməlidir. 10 yaşından hamı bu dildə yazıb silməlidir. Bu əzəldən bəşərin boynuna düşmüş yüküdür. Rütbəsi dillər arasında onun 12-dir. Hələfanlar, şonizmlər bizə təzvir eləyir. Arya məktəbini fəxr ilə təfzir eləyir. Heç utanmır, yeri gəlsə bizi təhqir eləyir. 28 onların dillər içində yeridir. 25 pillə olar Azərilərdən geridir. Zahidin sözlərini saxla yadında o çağa. Sən onlarla deyişəndə sinöv ver qabağa. Söylə mən sevvumi dünyayəm, əya həzrət ağa. 3-cü tanınan hansı bir insan dilidir? O mənim doğma anam Azərbaycan dilidir.